Aleyküm selam, tula bərəkatud. Mənim sual belədir ki, kişi öz anası ilə gedəndə əli dolu, zövcəsi ilə gedəndə isə əli boş gedir. Zövcəsinin qəlbi qırılır. Bacı deyir ki, mən istəmirəm, mən işləmirəm, ondan asılıyam. Mənim də valideynlərimə qarşı diqqət istəyirəm. Bu haqda nə məsləhət edərdiniz? Əvvəla, deməli, qardaş bu cür davranmağı ədalətsizlikdir, düzgün deyil. Çünki o əgər özünün, yoldaşının öz ata, anasına, bacısına, qardaşına hörmət eləmək istəyirsə, onlara əziz olmaq istəyirsə, daimən xidmətində, qulluğunda durmaq istəyirsə, eyni zamanda da kişi də öz yoldaşının ailəsinə bu cür yanaşmalıdır. Yoldaşının ata-anasına, bacısına, qardaşına xoş baxmalıdır, əziz davranmalıdır onlarla. Çünki bu ailə ünsiyyətdir, münasibətdir. Və qardaş öz ailəsini, bacının ailəsindən, yəni yoldaşının ailəsindən ayırması düzgün deyildir. Yəni, necə ki, sən öz doğma ata-anamın yanına gedəndə əli dolu gedirsənsə, eləcə də çalış bacaran qədər, sən də öz yoldaşın ilə gedəndə onlara da, yəni çalış bir şey al apar və yaxud da ki, lazım olan, ehtiyac olan şeyləri al apar. Çünki sən elə düşünmə ki, o mənim anam atam deyil, axı o yoldaşımın mənə yaddır. Yox, yad deyil. O artıq siz bir ailəsiniz. Siz bir ailəsiniz. Çünki sizin başınıza bir problem gələndə, bir sıxıntı gələndə, bəlkə də sən heç öz ata-anava deməyə utanırsan, yəni məsələ kişidən gedir. Kişi öz atasına deməyə utanır, çəkinir, amma qız isə öz ata-anasına deyir. Çünki qız zəif məxluqdur, incə mə, atasına isə deyir. Və heç oğlanın ata-anasının bəlkə də bu problemlərdən xəbəri olmur, amma qızın ata-anası baş gözün ağardır bunun üstündə. Yəni fikirləşirlər, düşünürlər, nə kömək eləsinlər, nə iləri var satsınlar, versinlər. Yəni biz bunlara dəfələrlə şahid olmuşuq və dəfələrlə bu qardaşlar da bu barədə bildiriblər ki, qızın valideynləri daha çox kömək eləməyə çalışır, daha çox yardım eləməyə çalışır. Yəni bu o deməkdir ki, qızın valideynləri heç də o qədər oğlanın ata-anasından da az olmayaraq diqqətə layiq olmalıdırlar. Yəni diqqətsiz eləmək olmaz onlara qarşı. Yəni bu cür davranmaq düzgün deyildir. Yəni əgər biz ailə isə yoldaşı və s. onun atası, anası sənin ailəndir, sənin atanın onun ailəsidir. Və necə olur ki, sən yoldaşı var, deyirsən ki, mənim mamama mama denən, papama papa denən. Amma qız sənə demir ki, mənim anama ana denən, atama ata denən. Sən onun atasına əmi deysən, anasını ya xala deysən, ya bibi deysən və yaxud vəsairə. Amma qız sənə demir, mənim anama ata denən, mama papa denən. Sadəcə qızların istədiyi odur ki, necə ki, qadınlardan tələb olunur ki, öz anası, oğlan ata-anasına hörmətlə, qayğına yanarsın. Eləcə də həmən şeyi də bəli, kişilərdən tələb olunmalıdır. Daha doğrusu, kişilər özləri bunu başa düşməlidirlər. Ki, bəli, o qızın da ata-anasına anam, papa deməsə də heç olmasa qayğı göstərsin. Heç olmasa, məsələn, rayon camaatıca Bakıya gələndə qarşısına çıxsın, evinə gətirsin, bir köməkliyi eləsin, ora aparmaq, bura aparmaq. Və yaxud da ki, qızın atasınası sənin evə gələndə nə olsun qızı gilə gəlir? Sənin uşaqlarındır, sənin ailəndir. Əlhəmdül, evlərində olan bütün naz-neməti heç oğullarını orada aparmırlar, qızları gilə gətirir. Yəni, biz bunu görmüşük dəfələrlə. Yəni, necə o qızın atanası sənin evi əli boş gəlmir, aynı onunla gəl, qızım gilə gedirəm, nəvələrim var və sən də onlara gedəndə əlhəmdülə bad deyilmir sənin ki, get 500 manatlıq bazarlığı, 300 manatlıq bazarlığı elə. Yəni, ən azından qız bilir öz anası, atası ilə nə lazım ola bilər. Çox şey də istəmirlər. Yəni, mən bilirəm ki, bizim Azərbaycan xalqının qızları, yəni digər o müsəlman dövlətlərin yəni qızları kimi deyil, tələbkar deyillər. Yəni, əlbəttə ki, qız bilir öz atanasına nə zaruri, nəsə ehtiyacı var. Əgər xahiş eləyirsə, gəl bunalıq aparaq, əli boş getməyək, burada heç nə problem deyil. Yəni, əlbəttə ki, ər və arvadın arasında olan xoş münasibətdən, dolanışıqdan, sevgidən o olmalıdır ki, bəli, o da qızın atanası ilə boş getməli deyil. Onun da evində ola bilər nəvələri olsun. Bəlkə də heç sənin onları apardığın heç nəyə onların ehtiyacı yoxdur. Bəlkə onların heç nəyə ehtiyacı yoxdur. Sadəcə sən hər dəfə nə salıb aparanda ən azından onlar bunu görürlər, sevinirlər və
deyirlər ki, elhamdülillah, məsələn, yezinə də kürəkən də bizi sayır, bizə hörmət eləyir. Yəni, məsələ bu hörmətdən gedir. Yəni, heç kimin evinə gedəndə 2 kilo konfet, 2 kilo peçeni və ya da 2 kilo düyüyə yağa ehtiyac yoxdur. Mən bilən qədər bu qədər böyük zərurət yoxdur. Amma ən azı gedəndə bu artıq iki ailə arasında bağları daha da möhkəmlədir. Yəni, siz təsəvvür edin ki, heç atalar çox vaxtı öz uşaqlarına oğlum deyə çağırmırlar. Elə adlarını çağırır. Amma öz kürəkənlərə, yezlərinə oğlum belə deyib, yəni çağırır. Niyə görə? Çünki bir o qədər yaxın hiss eləyir özünə. Yəni, qızının yoldaşını, yəni öz yeznəsini kürəkən, özünə bir o qədər yaxın hiss eləyir. Hətta belə dost doğma qardaş kimi, belə dost doğma oğul kimi, hətta belə yaxın dost kimi, yaxın kimi, sanki elə ki, əvvəlcədən bunlar bir-birlərini tanırlar, yaxın bir o qədər. Yəni, əlbəttə ki, bu boyda sevginin, bu boyda ünsiyyətin qarşılığında, yəni necə ola bilər ki, yəni kişi öz qaynası, qaynatısı ilə gedir və ya da qızının yoldaşının anası, atası ilə gedir və əli boş gedir. Yəni, bu düzgün deyildir və mən Allahdan dua eləyəm ki, Allah subhanahu taala bu baxımdan hər bir yəni kişinin gözünü açsın, Allah subhanahu taala bizə haqqı, düzü görməyi və düzü əməl eləməyi bizə nəsib eləsin. Eyni zamanda bu cür kişilərdə Allahdan dua eləyir ki, Allah subhanahu taala onlar da öz ailələri ilə düzgün davransınlar, ədalətli davransınlar.